Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Aralıq dənizində Yunanıs'da yaşanan gerginlikten danışıb. Yeniyavaz.com Türkiye mətbuatına istinadla xəbər verir ki, Türkiye Prezidenti Aralıq dənizində beynəlxalq hüquq nəzdində doğru olduğunu və Yunanıstanın hər hansı həmləsinə qarşılıq veriləcəyini deyib. Yayımlanan xəbərə görə Erdoğan'ın Aralıq dənizində enerji kəşfiyyat işləri aparan oruç reisi qoruyan döyüş gəmilərinə təlimat verdiyi ortaya çıxıb. Prezident ilk ateşi açmayın karşı tərəfdən hər hansı həmlə gəldiyi təqdirdə isə lazım olanı edin dediyi bildirilib.